Ümummilli lider Heydər Əliyevin ədəbiyyata, ədəbi mühitə marağı son dərəcə böyük sənət sevgisindən qaynaqlanırdı. Ulu öndər ədəbiyyatın xalqın millətin həyatında əvəzsiz olduğunu çıxışlarında dəfələrlə vurğulamışdı. Heydər Əliyev ədəbiyyatımızın inkişafı üçün gördüyü işlərlə müqayisə olmaz fədakarlığı ilə Azərbaycan ədəbiyyatı tarixində silinməz iz qoyub. 20-ci əsr Azərbaycan ədəbiyyatının parlaq səhifələrinin bir dövrü elə ümummilli lider Heydər Əliyevin adı ilə bağlıdır. Bilirsiniz, mən Heydər Əliyevlə görüşlərim barədə, xatirələrim barədə böyük bir kitab yazmışam, Unudulmaz Görüşlər. Özü də iki dəfə nəşr olunub, həm Azərbaycan, həm Rus dilində. Ona görə bütün o bildiklərimi, xatirələrimi orada demişəm. Azərbaycanda yəqin heç bir vaxt, heç bir siyasi xadim, heç bir rəhbər ədəbiyyata onun qədər yaxın olmayıb, onun qədər ədəbiyyata yardım eləməyib. Məsələn, Sovet vaxtında o, xüsusilə bizim nəsli, 60-cılar nəslini hər cür hücumlardan qoruyur. 90-cı illərdə biz bilirik ki, Azərbaycan ədəbiyyatı, incəsənəti ağır durumdaydı. Yəni, Qarabağ müharibəsi, SSR-nin dağılması, iqtisadi krizis və s. amillərlə bağlı olaraq incəsənət çökmüşdü. Yalnız Heydər Əliyevin hakimiyyətə yenidən qayıdışı, incəsənətin, ədəbiyyatın bu və digər sahələrinə böyük qayğı göstərməsi nəticəsində mədəni inkişaf öz deməli, məcrasına düşdü. O, yazıçıları, şairləri və insanət xadimlərini müxtəlif mükafatlarla təltif elədi, fəxr adları bərpa elədi, onlara fərdi təqaidlər kəsdi. Ki, hətta gənclərə belə o təqaidlər verdi ki, bizim ədəbiyyatımız, insanətimiz və mədəniyyətimiz inkişaf eləsin. Ulu öndərin hakimiyyətdə olduğu illər Azərbaycanın ictimai, siyasi, iqtisadi həyatının böyük sahələri kimi elm və ədəbiyyat üçün də bir dirçəliş, inkişaf dönəmi Azərbaycan ədəbiyyatının dünyada daha çox tanınmağa və qəbul olunmağa başladığı dövr idi. Ədəbiyyat, mədəniyyət insanlarına sıx bağlı bir insan idi, bir rəhbər idi. Bizi tez-tez, yəni ədəbiyyat xadimlərini, mədəniyyət xadimlərini tez-tez özü ilə səfərlərə aparırdı, müxtəlif görüşlərdə olurdu. 1982-ci il yanvar günlərinin birində, yanvarın 14-ündə biz Şuşaya səfər elədik, Vaqif Poeziya Məqbərəsinin açılışına. O görüşlərdən, o tanışlıqdan, o doğmalıqdan mənim şeirlərim yarandı. Təbii ki, o şeirlər çoxdur və onlardan ən məşhuru dillər əzbəri olan Sən elə bir zirvəsən adlı şeir və nəğmədir. Düzdür, o nəğmə Heydər Əliyevin hələ sağlığında yazılıb. Onun 75 illiyi məhsul olunub. Ona görə o nəğmədə o qədər işıq var, ümid var, inan var. El bilir ki, sən mənimsən, yurdum, yuvam, məskənimsən, anam, doğma vətənimsən. Ayrılar mı könül candan Azərbaycan, Azərbaycan? Bəli, o böyük siyasi xadim mütəfəkkir olmaqla yanaşı, həm də şeir söz adamı idi. Təsadüfü deyil ki, onun hakimiyyətdə olduğu illərdə Bakıda Mikail Müşfiq, Hüseyin Cavid, Füzuli, Nəsimi, Cəfər Cabbarlı kimi yazıçıların heykəlləri qoyulub. Məhəmməd Füzulinin 500 illiyi, Kitab-ı Dədə Qorqudun 1300 illiyi təkcə Azərbaycanda deyil, dünyanın bir çox ölkələrində qeyd olunub. Bir sözlə, ulu öndər əbədiyyətə qovuşsa da, onun Azərbaycan inkişafı üçün göstərdiyimiz sessiz xidmətləri əbədi olaraq yaşayacaq. Tərlan Mahmudova, Emin Əhmədzadə, Təli Səhər.